Argentina ərazisinin meridian istiqamətində kəskin uzanması ölkə daxilində iqlim və təbiət müxtəlifliyinə səbəb olmuşdur. Şimalda tropik cəngəlliklərdən başlayaraq, cənubda Antarktida sahillərinə yaxın buzlaqlara qədər geniş bir arealı əhatə edir. Ölkənin şimalında tropik istilər müşahidə edildiyi halda, cənub hissələrində pinqvin koloniyaları və nəhəng buzlaq massivləri yerləşir. Ölkə Çili, Boliviya, Paragvay, Braziliya və Uruqvay ilə həmsərhəddir. Sahəsi 2,7 milyon kvadrat kilometrdən çox olan bu dövlət, ərazisinin böyüklüyünə görə dünyada 8-ci yerdədir. Ölkə əhalisinin təxminən 45 milyon nəfərdir və əhalinin böyük hissəsi paytaxt Buenos Airesdə məskunlaşmışdır. Maraqlı faktlardan biri odur ki, əhalinin 90%-i Avropa mənşəlidir. Bu, 20-ci əsrin əvvəllərində İtaliya və İspaniyadan gələn kütləvi immiqrasiya dalğası ilə bağlıdır. Buenos Aires adam başına düşən psixoloq sayına görə dünya lideridir. Hətta New York və Londonu geridə qoyur. Tango rəqsinin vətəni hesab olunur. Heyvandarlıq yüksək inkişaf etdiyi üçün ölkə mal əti istehlakına görə dünyada ilk sıralardadır. Dünyanın ən cənub şəhəri olan Uşuaya coğrafi cəhətdən Antarktidaya Argentinanın şimal sərhədlərindən daha yaxındır.